ordunu silahlandırırlarsa, boğazlarından kəsib son qəpik quruşlarını da yeni silah almağa məşğul edirlərsə, yönəldirlərsə, üstəlik də ehtiyatda olan adamların demək olar ki, hamısını, 35 yaşına qədər hamısını səfərbərliyə çağırıb, döyüş hazırlığı keçirlərsə, üstəlik də ölkədə ordunun komplektləşdirilməsi üçün çağırıcıların daha da çox miqdarda orduya cəlb edilməsi istiqamətdə hərəkətlər göstərirsə, bu onu göstərir ki, Ermənistan ən azından yaxın gələcəkdə Azərbaycan üçün təhlükə kəsb edə biləcək bir həddə çata bilər. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamimin sizinləyəm. Qonağım isə keçmiş dövlət müşaviri, politoloq Qabil Hüseynlidir. Qabil müəllim, xoş gördük sizi. Xoş görmüşük. Qabil müəllim, sentyabrın 12-si 13-ündə Ermənistanın geniş miqyaslı təxribatı zamanı Ermənistan ordusu ciddi itkilər versə də sentyabrın 28-ində bilirsiniz ki, yenidən təxribat törətdi və nəticədə 3 hərbiçisi həlak oldu. Göründüyü qədər Ermənistan hələ də sülh müqaviləsini imzalamaq istəmir. Hazırda son durumu necə dəyərləndirirsiniz? Bəli, bəzi dövlətlər Ermənistana qəyyumluq edərək onu sülh məsələlərində konstruktiv davranmağa imkan vermirlər. Açıq deyək, bugün Birləşmiş Ştatların, Fransanın hərəkətləri açıq qızışdırıcı rol oynayır və Ermənistanı Brüssel prosesini davam etdirməyə bir növ imkan vermir. Ermənilər sanki o kapitulyasiya dövrünü unuduqlar, ordularının tam darmadağın edilməsini yaddan çıxarıblar. Silah dalınca az qala bütün dünyanı gəzirlər, Hindistandan silah sifariş edirlər. Hətta Amerikanın özünə, Fransanın özünə də yeni silahlar barədə sifarişlər göndərirlər. Üstəlik də sərhəd münaqişəsini daha da genişləndirirlər. Və bu bəs deyilmiş kimi yenidən sərhəd təxribatlarını törətməkdə davam edirlər. İndi düzdür, sərhəd kəlməsini işlətmək o qədər də yerinə düşmür. Çünki sərhədlər delimitasiya olunmayıb, müəyyənləşməyib. Sərhəd dirəkləri bastırılmayıb və biz öz sərhədlərimizdə Ermənistan sərhədlərinin harada yerləşməsi məsələsində bir mənalı fikir söyləməkdə çətinlik çəkirik. Ermənilər də bizi qınayanda güya onların ərazilərinə girmişik, daxil olmuşuq kimi mücərrəd kəlmələrdən istifadə edirlər. Məsələn, Amerika Birləşmiş Ştatlarının bir səfir xanımı var Amerikada. Daha bu sərhəd bölgələrini və yaxud da ki, təmas nöqtələri bölgələrini gəzməkdən ayağı yağır olubdur. Hər yerdə bu qadın qızışdırıcı bir mövqələrdən çıxış edir və öz ölkəsində də qızışdırıcı məlumatlar göndərir və bunun nəticəsində də Amerika tərəfindən də bəzən təhdid edici, bəzən çağırış xarakterli səsləri eşitmək mümkündür. Amma hər halda bütün mövqələrdə İstər Fransası olsun, istər Amerikası olsun, istərsə də bəzi məqamlarda Rusiyası olsun, bunlar Ermənistanın ayağının altına daş qoymaqda davam edirlər, Ermənistanı qızışdırırlar və onu sərhəd münaqişəsinə bir növ vadar edirlər. Bu isə sülh yaratma prosesi yolunda çox ciddi əngəllər yaradır. Qabil müəllim, dediyiniz kimi artıq Hindistan da Ermənistanı silahlandırır. Mətbuatda yayılan məlumata görə 244 milyon dollarlıq Hindistan Ermənistana silah-sursat tədarük edəcək. Bunların arasında hətta raket sistemləri də var. Nədir Hindistanın məqsədi? Hindistan Cənubi Qafqazda nəyə nail olmaq istəyir? Hindistan, mən indiyənə qədər belə hesab edirdim ki, yazıq bir ölkədir. İngiltərənin müstəmləkə sistemindən çox da uzaq olmayan bir dövrdə klas olubdur. Başını aşağı salıb demək, bloklara qoşulmayan ölkə siyasətini həyata keçirəcək. Yəni, sülhün, əmnəmanlığın tərəfləri kimi çıxış edəcək. Amma 44 günlük müharibə dövründə də gördük, ondan sonraki dövrlərdə də gördük. Sanki Pakistanın acığına
Azərbaycanı Pakistanın müttəfiqi hesab edərək erməniləri müdafiə etməyə başladılar. İndi də silah satmaq eşqinə düşüblər. Mən Hindistanın Ermənistana silah satması məsələsindən o qədər də pərişan olmuram. Çünki Hindistan elə yüksək texnologiyaya malik deyildir ki, gəlişmiş, inkişaf etmiş texnologiyalar əsasında dağıdıcı, ölümcül silahlar istehsal edə bilsin. Düzdür, raket sistemləri təhlükəlidir, amma həmin raket sistemləri əleyhinə mübarizə vasitələri Azərbaycanda var. Biz İsraildən onun bütün növlərini alırıq. Üstəlik də özümüzün inkişaf etmiş raket sistemlərimiz var və bu raket sistemləri vasitəsilə də istənilən zərbəyə cavab verməyə hazırıq. Onu da qeyd edim ki, bugün Ermənistan silahlı qüvvələrinin sayı heç 30 min nəfərə çatmır. Üstəlik də onun texniki personalı tamamilə şülküt edilib, darmadağın edilib, sıradan çıxarılıb. Amma Azərbaycan ordusunun sayı bugün 70 mindir. Biz gələcəkdə yaxın 2-3 il ərzində ordunun sayını 100 min nəfərə çatdırmaq fikrindəyik. Üstəlik də Azərbaycan ordusu NATO obrazları üzrə, NATO standartları üzrə yenidən qurulmasını tamamilə başa çatdırıbdır. Artıq bizim müxtəlif növlü qoşunlarımız var, piyada qoşunlarımız var, ondan sonra su təyinatlı qoşunlarımız var, dağ komando qoşunlarımız var. Bunların böyük bir qismi Türkiyədə təlimdən keçibdir. Bugün də Türkiyə təlimatçıları Azərbaycandakı qoşunlara, xüsusi təyinatlılara, dağ komandalarına təlim keçməkdə davam edirlər. Yəni, Azərbaycan ordusunun döyüş hazırlığı vəziyyəti əvvəlkindən də yüksəkdir. Əgər ermənilər yeni müharibə eşqinə düşüblərsə, bu çox təhlükəli bir şeydir. Birinci növdə özləri üçün təhlükəli bir şeydir. Onlar bu müharibəyə yenidən baş qoşsalar, Azərbaycan tərəfi, eləcə də Türkiyənin də dəstəyini nəzərə almaqla Ermənistan adlı bir dövləti bu ərazilərdən bizi yox edib sıradan çıxara bilərik. Sizcə ermənilər yeni müharibə eşqinə düşüb dediyiniz kimi bu son təxribatlar bunu deməyə imkan verirmi? İndi ordunu silahlandırırlarsa, boğazlarından kəsib son qəpik quruşlarını da yeni silah almağa məşğul edirlərsə, yönəldirlərsə, üstəlik də ehtiyatda olan adamların demək olar ki, hamısını, 35 yaşına qədər hamısını səfərbərliyə çağırıb döyüş hazırlığı keçirlərsə, üstəlik də ölkədə ordunun komplektləşdirilməsi üçün çağırıcıların daha da çox miqdarda orduya cəlb edilməsi istiqamətdə hərəkətlər göstərirsə, bu onu göstərir ki, Ermənistan ən azından yaxın gələcəkdə Azərbaycan üçün təhlükə kəsb edə biləcək bir həddə çata bilər. Xüsusilə ona əgər Amerikadan, ondan sonra Avropa ölkələrinin bəzilərindən yeni silahlar verilərsə, əlbəttə bu verilməməlidir, bölgəyə müharibə olan bölgəyə silah göndərilməməlidir, verilərsə onda bəli, Ermənistan müəyyən təhlükələr ərz edə bilər və biz də bu təhlükəni qovuşdurmaq üçün və bu təhlükənin qarşısını cəsarət almaq üçün imkanlarımızı daha da təkmilləşdirməliyik, təkmilləşdiririk və mən güman edirəm ki, Ermənistan heç zaman Azərbaycana geniş miqyaslı hücum etmək, revanşist xarakterli tədbirləri həyata keçirmək eşqinə düşməyəcək. Qabı müəllim, dediyiniz kimi vəziyyət gərgin olaraq qalır, Ermənistan yenə də müharibə eşqinə düşmək istəyir. Maraqlıdır, bu halda Cenevrədə oktyabrın 2-sində Azərbaycan və Ermənistan Xin başçılarının sülh müqaviləsinin müzakirəsi ilə bağlı görüşü keçiriləcək. Bu görüş hansı məqsədlə o halda təşkil olunur? Məlum olduğu üçün sülh yaratma prosesinə təşəbbüsü Rusiya ələ almışdı. Moskva görüşü oldu, Soçi görüşü oldu, yenə Moskva görüşü oldu. Moskva moderatorluğunu məncə ilk vaxtlar pis aparmırdı. Amma sonradan başı Ukraynadakı mənasız müharibəyə qarışdıqdan sonra onun Cənubi Qafqazla, Ermənistanla Azərbaycan arasındakı münasibətləri tənzim etməklə bir növ o mövqədən uzaqlaşdı, sakitləşdi və prosesləri sanki aparmırmış kimi belə bir təəssürat yaratdı. Belə olan halda ortaya Avropa Birliyi daxil oldu. Avropa Birliyi onun
komissiyasının prezidenti Charles Michel bu proseslere müdahil etdi və artıq Avropa Birliyinin təşəbbüsüylə Azərbaycanla Ermənistan arasında sülh yaratma prosesinə daxil olundu. Onu da deyim ki, Avropa Birliyinin apardığı diyalog prosesi, eləcə də sülh yaratma prosesi hər halda obyektivliyi ilə fərqlənirdi. Hər halda burada diqqət çəkən nəticələr əldə edilmişdi və belə hesab olunurdu ki, bu ilin sonlarına qədər sülh müqaviləsini imzalamaq mümkün olacaq. Amma yenə də ermənilərin təxribatı, ondan sonrasında təmas nöqtəsində Azərbaycan ordusuna qarşı təxribatları nəticə itibarilə bir növ hər şeyin üstündən xətt çəkdi və sülh yaratma prosesi ləngiməli oldu. İndi prosesləri Amerika girişibdir, Amerika Birləşmiş Ştatları girişibdir. Amerika sanki həm Rusiyanın, həm də Avropa Birliyinin təşəbbüslərini bir növ öz əlinə alıb, burada moderatorluğu özü həyata keçirmək istəyir. Doğrudur, o tamamilə Avropa Birliyini inkar etmək fikrində deyil, Avropa Birliyi xətti ilə də danışıqların və sülh yaratma prosesinin davam etdirilməsini söylüyor, amma hər halda indi təşəbbüs Amerikanın əlinə keçibdir və Amerika burada hansı nəticələrə nail olacaq, bunu söyləmək bərbaşdan mümkün deyil. Çünki Amerika tərəfi elə ilk vaxtdan erməni pərəst mövqə tutmağa başlayır. Ölmüş ATƏT-in Minsk qrupunu canlandırmağa çalışırlar. Qarabağın dağlıq hissəsindəki separatçıların hansısa statusu barədə danışmağa başlayıblar. Hətta mətbuata sızdırıblar ki, onlar lazım gələrsə Ermənistana silah da sata bilərlər. Bunlar sülh yaratma prosesi ilə bir araya sığmayan hərəkətlərdir. Sülh yaratmaq istəyən tərəf tərəfsiz olmalıdır. Hər iki tərəflə eyni məsafədə dayanmağı bacarmalıdır. Qızışdırıcı mövqü tutmamalıdır. Amma bunların hərəkətlərində bir xristiyan təəssüb keçliyi var, bir ikili standartlardan cembol istifadə etmək arzusu var. Bu da ki, sülh yaratma prosesinə kömək göstərə bilməz. Amma baxa görək, bunun sonrası necə olur? Qadın müəllim, dediniz ki, Amerika təşəbbüsü ələ almağa çalışır. Bilirsiniz ki, Rusiyanın başı Ukraynada dərddədir, Ukraynaya daha çox girişib hazırda. Bu günlərdə də 4 vilayəti öz ərazisinə birləşdirir, özünün tərkibinə qatır Donetsk, Luqansk, Zaporojye və Xersonu. Bu halda bu Cənubi Qafqazda, yəni Rusiyanın başı Ukraynada qarışdığı halda tam şəkildə Amerika təşəbbüsü ələ ala biləcəkmi? Hər halda doğrudan da Rusiyanın başı getdikcə daha ciddi surətdə Ukrayna prosesinə, Ukrayna qalmaqallarına qarışmaqdadır. Son addımlar, bu referendum əməliyyatları, işğal edilmiş əraziləri özünə birləşdirmək haqqında keçirilən saxta, kağız üzərindəki referendumun heç bir əhəmiyyəti olmayacaq. Dünya bu referendumun nəticələrini tanımır, elə biz də tanımayacağıq və bərbaşdan deyək ki, bu Rusiya üçün yeni problemlər yaradacaq. Bu, əlbəttə, Amerika üçün müəyyən şərait yarada bilər. Amerika Cənubi Qafqazda təşəbbüsü almaq baxımından Rusiyanı üstələyə bilər. Amma onu da nəzərə almaq lazımdır ki, Amerika həm də Rusiya ilə Ukrayna cəbhəsində vuruşur və Ukrayna cəbhəsində vəziyyət getdikcə daha da mürəkkəb olacaq və Amerikanın daha çox səyləri orada tələb olunacaq. Bax, bu nöqtəyi nəzərdə mənim zənnimcə Amerika tərəfi hər iki cəhbədə də uğurla çalışa biləcək ya yox məsələsinə bir mənalı cavab vermək mənim üçün çətindir. Qadın müəllim, hazırda Rusiyanın bu dediyim kimi 4 vilayəti öz tərkibinə qatmasıyla bağlı vəziyyəti necə dəyərləndirirsiniz? Bu müharibənin daha da alovlanmasına, dünya miqyaslı bir müharibə səviyyəsinə çatmasına şərait yaradır mı? Bu çox təhlükəli tendensiyadır. Bu 4 vilayətin, özü vilayətin hamısını bu işğal etmir ki, bir hissəsini, bir parça torpağı işğal edir və həmin ərazini özünə qatdığını elan edir. Üstəlik həmin ərazilərdə seçki məntəqələri qurulmamışdır. Əhalinin seçkilərdə iştirakı da demək olar ki, yox dərəcəsindədir. Çünki oradan böyük qaçqınlar ordusu yaranıbdır. Yəni, əhali həmin yerlərdə demək olar ki, minimal miqdarda yaşayırlar.
qaldı digər nəticələrini. Bu nəticələr içərisində ən qorxulusu Rusiyanın dünyanı nüvə silahı ilə təhdid etməsidir. Mən Rusiyanın nüvə silahını tətbiq edəcəyi barədə o qədər də əndişəli düşünmürəm. Mən Rusiyanın bu son fəndə əl atacağını şantaj kimi qiymətləndirirəm. Çünki Rusiyada bir nəfər bunu istəyir, söhbət Putindən gedir. Amma Rusiyanın yerdə qalan hissəsi öz ölkələrinin nüvə selində itib batmasını istəməzdilər. Ondan sonrasında Rus xalqının nüvə fəlakətində qırılmasını istəməzdilər. Yəni demək istəyirəm ki, Rusiya nüvə ilə təhdid edirsə, onun təhdid etdiyi tərəf bu sarıdan daha güclüdür, daha qüvvətlidir. Üstəlik də qabaqcadan önləyici zərbə endirmək imkanlarına malikdir. Həmən zərbəni endirsə, Rusiyanın dünyanın başqa nöqtələrinə nüvə zərbəsi endirmək imkanları mən deyərdim ki, sıfıra yaxın olacaq. Çox sağ olun, Qadın müəllim, təşəkkür edirəm.